Hazırda paltar quruducular müasir evlərin əvəz olunmaz məişət texnikasına çevrilməkdədir. Onları sadəcə paltarları qısa müddətdə qurudan cihaz kimi dəyərləndirmək olmaz. Çünki onlar evdəki rütubət problemini aradan qaldıran, komfortlu və gigiyenik mühit yaradan həll yoludur. Ənənəvi yolla, yəni ipdə və balkonda qurudulan paltarlar çox vaxt günlərlə nəm qalır. Soyuq havalarda isə insanlarda paltarları evin içində asmaq məcburiyyəti yaranır. Nəticədə isə evdə rütubət və xoşagəlməz qoxulara səbəb olur. Quruducular isə bu problemi tamamilə aradan qaldırmağa xidmət edir. Hər parçada eyni deyil. İncə ipək köynək, yun sviter, pambıq dəsmal və ya idman geyimləri hər biri fərqli temperatur və quruma şərtləri tələb edir. Müasir quruducular bu ehtiyacları nəzərə alaraq bir neçə rejimlə təchiz olunub. Zərif quruma, sürətli quruma, ütüyə hazır, idman geyimləri üçün rejim və s. Bu sayədə geyimlərin teksturası qorunur, ölçüsü dəyişmir və uzun müddət yeni kimi qalır. Ən vacibi isə paltarlarını qurudarkən onların formasını və yumşaqlığını itirmək kimi bir qorxusu yoxdur. Yeni nəsil quruducular ağıllı texnologiyalarla təchiz olunub. Bu cihazlar yalnız ehtiyacı olduğu qədər enerji sərf edir, artıq istilik və güc sərfiyyatının qarşısını alır. Bunun nəticəsində həm elektrik xərci azalır, həm də cihazın uzun ömürlülüyünü təmin edir. Müasir quruducular sadəcə paltarları qurutmaqla kifayətlənmir, həm də onların üzərində qalan toz, tük və xırda hissəcikləri filtr sistemi vasitəsilə toplayır. Bu xüsusiyyət evdə heyvan saxlayan ailələr üçün xüsusilə faydalıdır. Çünki paltarların üzərindəki heyvan tükləri belə minimum endirilir. Bundan əlavə allergiyası və ya yüksək həssaslığı olan insanlar üçün bu böyük rahatlıq deməkdir. Geyimlər daha təmiz və daha təhlükəsiz formada istifadə olunmağa hazır olur. Sənin üçün uyğun quruducu modelini Baku Electronics-in zəngin seçimləri arasında kəşf edə bilərsən.